Ay maşallah. Bəli, yavaş yavaş başlayaq. Salamlayıram dəyərli mötəbər qonaqların hər birini. Hoş gəlmisiniz. Səfa gətirmisiniz bu əziz günə. Bugün Füsünkar Xəyal Şadlıq Sarayında sözün əsr mənasında böyük təntənə, böyük alçağı yaşanacaq. Hər zaman toylu, büsatlı, xürrəm günlərdə görüşək. Sənətçilərimiz böyük sevgi ilə sevgidən ifa edirlər. Mən də tam əminəm ki, bura dəvət alan bütün qonaqlar böyük sevgi ilə, böyük məhəbbətlə bu ziyafətə təşrif buyururlar. Nadir müəllim, gözləriniz aydın olsun söyləyirəm. Mən dünən mavi ekranlardan təbrik etmişəm səbri qardaşımı. Gözlərimiz aydın olsun. Bəli, söylədiyim kimi, hər kəs bura böyük sevgi hissiyinə gəlib, sənətçilərimiz də sevgidən ifa edirlərsə, bu yerdə Gülnar, Güneyli bəylər də deyil ki, bədənin sultanı, şahı da sevgi. Sevgi tükənəndə ömür də bitir. İnsanın cismidir, ruhudur sevgi. Sevgi tükənəndə ömür də bitir. Yaşadan torpağı, daşı sevgidir. Boyadan baharı, qışı sevgidir. Müqəddəs nə varsa başı sevgidir. Sevgi tükənəndə ömür də bitir. Sevənlər qoy sevsin, toy tükənməsin. Allahın verdiyi pay tükənməsin. Sevgi ürəklərdə qoy tükənməsin. Sevgi tükənəndə ömür də bitir. Girəyli bəylərə ürək deyil daş. Sevgi hər insanı güldürmür, qardaş. Qocalıq, xəstəlik, öldürmür, qardaş. Sevgi tükənəndə ömür də bitir. Sevgimiz var olsun, eşq olsun deyir sənətçilərimizin hər birinə. Qardaşlar, instrumental ansamblı. Bravo! Oh,
Yok da arabasına koyma. Elbet. Var olsun. Şirvan şikestesi. Yine sevgiden söylediler. Göyler çiçek, çemen halı. Ovlamışam bir maralı. Yanağımda biten halı gören ne olmazsa, ne olmazsa. Külə yolum ötə bilər, ilim-ilim itə bilər, ürəlimdə bitə bilər, dərən olmasın, olmasın. Qardaş, mərdi ara, sına, mərhəm də qoy yarasına, sevənlərin arasına girən olmasın, olmasın. Thank you.
yanarım.